yeni məntiq kitabındandır. Riyazi məntiqi məsələlər mövzusuna aiddir. Səhifə 125-də 29 nömrəli tapşırıqdır. Məsələdə belə deyilir. Döşəmədən pilləkənlə qalxan adam hər addımda ya bir, ya da iki pillə qalxır. Verilmiş pillələrə çatmağın neçə variantla mümkün olduğunu taparaq, uyğunluğu müəyyən edir. Baxırıq bizdən 5-ci, 3-cü və 4-cü pillələrə çatmağı soruşur. 5-ci pillə, 3-cü pillə, 4-cü pillə. Baxaq, 5-ci pilləyə neçə variantla çata bilər? 5-ci pilləyə hər dəfə bir pillə qalxmaqla gedə bilər. Bu oldu bir variant. Sonra ya bir pillə, ya da iki pillə ata bilərdi. Buna görə deyirik ki, 3 pilləni bir pillə atdı, sonra iki pillə atdı. Bu iki pilləni istənilən addımında ata bilərdi. Ya onun yer dəyişmələrini yazıram. Yəni, 1, 2, 1, 1, 2, 1, 1, 1. Sonra hər 2 pillə, 2 pillə, 1 pillə ata bilər. Yenidən bunun yer dəyişmələrini yaza bilərəm. 2, 1, 2 və 1, 2, 2 pillə ata bilər. Beləliklə, o 5-ci pilləyə 1, 2, 3, 4, 5, 6, 7, 8 variantda çata bilər. İndi yoxlayaq, 3-cü pilləyə neçə variantda çata bilər? Hər dəfə bir pillə addımlamaqla bir variant, bir dəfə bir pillə sonra iki pillə atmaqla, bir dəfə iki pillə sonra bir pillə atmaqla, yəni 3 variantda çata bilər. 4-cü pilləyə çatmaq üçün yenə hər dəfə bir addım ata bilər bir pillə, sonra iki dəfə bir pillə adlayıb, 2 pillə ata bilər. Yenə bunun yer dəyişmələrini yaza bilərəm ki, 2 pilləni istənilən addımında ata bilər. Sonra 2 pillə və 2 pillə, yəni hər dəfə 2 pillə atıb 4-cü pilləyə çata bilər. Baxalım, neçə halımız mümkün oldu? 1, 2, 3, 4, 5. Deməli, 5 variantda 4-cü pilləyə çata bilər. Onda uyğunluğumuzu müəyyən edir. 1-ci 8 variantı idi 5-ci pilləyə çatmaq üçün. Deməli, 1-də Y variantı, 3-cü pilləyə çatmaq üçün 3 variantı var idi, yəni 2-də S variantı, 4-cü pilləyə çatmaq üçün 5 variantı var idi, yəni 3-də B variantı,